Hidrosel nədir və müalicəsi necə aparılır? Hidrosel xaya qışaların arasında mayenin yığılmasıdır və müalicəsi əsasən cərrahi əməliyyatla aparılır. Amma nə zaman bu patologiya sahili, yəni mayenin miqdarının normadan çox olması, nə qədərdir və müalicəsi necə aparılır? Ümumiyyətlə, bu hidrosel dediyimiz xayalığın qışaları var. Bir qışası da parietal və visceral səhifədir, yəni peritonal səhifələrdir. Bunların arasında mayenin miqdarının normadan çox olmasıdır. Bəzən tartışılır bu maye nə qədər olmalıdır. Normalda 1-3 milli maye normaldır. 5-10 milliyə qədər mayelər olarsa burada, hər hansı səbəblərdən. Təbii ki, bu bəzən konservativ müalicə olunur. Amma əgər 10 millinin üzərində bir maye varsa, təbii ki, bu əməliyyat olunur. Hidroselin iki forması var, anadan gəlmə və qazanmış. Anadan gəlmə nədir? Bir peritonun səhifəsi dediyimiz processus vaginalis artıq uşaq doğulduqdan sonra 12-18 aya qədər tam bağlanır. Yəni, qarın boşluğu ilə xəyalıq arasındakı əlaqə itir. Amma bəzi səbəblərdən bu əlaqə itmir və uşaqlarda anadan gəlmə hidronefroz formalaşır, hidrosel formalaşır. Bir də qazalmış hidrosel var. Bu nədir? Xaya travmalarından sonra, varikosel əməliyyatlarından sonra, radioterapiyadan sonra, orxid epitimid, yəni xayanın xaya artımlı iltihabı xəstəliklərindən sonra əmələ gələn, yəni qazalmış hidroseldir. Əməliyyatla müalicəsi əsasən cərrahi əməliyyatlardır. Burada aspirasiya üsulu var, dediyimiz kimi xayanın içərisindəki mayenin aspirasiya olunur. Amma bunlarda biz xəstəyə danlatırıq ki, pasientlərimizə 80-85% təkrarlana bilir. Skleroterapiya var, bəzi maddələrlə o mayenin içərisində vurulur kisiyə. Bu da effektivi çox deyirlər. Amma ən effektivi müalicə üsulu təbii ki, cərrahi üsuldur. Başarıları %98%-dir. Yəni, xaya açılır, xayalıq təbəqələri və həmin parietal visceral səhifələr arasındakı mayelər boşaldılır, parietal səhifə çevrilərək kəsilib tikilir. Yəni, əmələ gəlmə ehtimalları çox az olur.